Hörmətli tamaşaçılar, gərginliyi necə idarə edə bilərik? Necə edə bilərik ki, o bizim yaşam tərzimizə müdaxilə eləməsin? Biz onu bir yaşam tərzimizə çevirək. Bu barədə mövzunu studiyada qonağımızla bir yerdə davam etdirəcəyik. Qonağımız təlimçi, coach Elçin Əzimlidir. Elçin müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz Elçin müəllim. Xoş gördük. Sabahınız xeyirli olsun. Sabahınız xeyir olsun. Özünüzü necə hiss edirsiniz? Əla, çox sağ olun. Həmişə əla olur. Gərginliklə necə mübarizə aparırıq? Əvvəla soruşaq. Gərginlik həyatımızın məncə bir parçasıdır. Mən bunu gözümdə böyütmürəm və bilirəm ki, yaşayırıqsa bu olacaq, normaldır. Elə onda elə birinci sualımı bu cür ünvanlayım. Mən elə özünüz də keçid verdiniz. Niyə müasir insan gərginlik içində yaşamağı normal hal kimi qəbul edib? Zen buddistlərin maraqlı bir fikri var. Deyirlər ki, Tay dağının başında oturub sakit qalmağa nə var ki? Bacarırsan, gəl bu bazarda otur, sakit qal. İndi elə bir dünyada yaşayırıq ki, yəni bir söz var ya, qulaq hər gün bir xəbər eşitməsə. İndi biz hər gün bir xəbər deyil, yüzlərlə xəbər eşidirik və təəssüf ki, bunların böyük əksəriyyəti biraz gərginlik mənbəyidir. Bizi negativ xəbərlər daha çoxdur. Dəyərlərimizə, inanclarımıza və ya həyata baxışımıza zidd olan mövzulardır. Bu bizim gərginlik mənbəyimizdir. Yəni, yaşadığımız dünyanın əslində özü biraz bu gərginliklə əlaqədardır. Yəni, hər gün vəziyyət dəyişir, müharibələr, hansısa vəziyyətlər. Ona görə bu normaldır artıq. Yəni, bəlkə də gərginlikdə olmamaq, bunlara laqeyd yanaşmağın özü biraz qeyri-adi olardı. Yəni, istəsək də, istəməsək də bunu artıq norma kimi qəbul eləmişik ki, gərginlik həyatımızın bir parçasıdır. Yəni, gərgin yaşamalıyıq. Belə çıxır da, hə? Gərginlik həyatın bir parçasıdır, amma biz onun bir parçası olmamalıyıq. Yəni, biz ona təslim olmamalıyıq. Əlbəttə, həyatımızın insanlarında insanıq. Yəni, biz də emosiyalarımıza qapıla bilərik, məyusluq yaşaya bilərik, nə isə bizi təsir eləyə bilər. Bunlar normaldır, amma bu xroniki halı almamalıdır və əlbəttə ki, əlimizdən gəldiyi qədərlə bunu minimallaşdırmalıyıq, təsirlərini mübarizə aparmalıyıq. Necə? Necə? Vaxtilə bir şərq hekayəsində maraqlı bir ifadə oxumuşdum. Deyirdi ki, ağzına və qulağına girənlərə diqqət elə. Bu məni çox düşündürmüşdü. Ümumiyyətlə, insan iki sütundan ibarət bir varlıqdır. Biz bir bioloji varlığıq, bir də bizim ruhi, psixoloji, mənəvi tərəfimiz var. Və bunlar bir-biri ilə yaxından əlaqədardır. Birinin digərinin üstünlüyü yoxdur. Və birindəki nasazlıq digərini öz təsiri altına alır. Boşuna deməyiblər ki, sağlam bədəndə sağlam ruh olar. Birinci, biz sağlam həyat tərzinə diqqət eləməliyik. Qidalarımız həqiqətən çox önəmlidir. Çünki bioloji bizim varlığımızı, bioloji güclülüyümüzü təmin eləyir. Təəssüf ki, biz nə yediyimizi və nə vaxt yediyimizi çox əhəmiyyət vermirik buna, bilmirik əslində. Biraz əvvəl sizin süjetdə də karbohidrat, yağ, protein kimi ifadələr işlətdi. Yəni, qidalarımızda bunlar vacib yer tutur və bilməliyik ki, nəyi, nə vaxt, harada yeməliyik. Və bunun üçün mütəxəssislərlə məsləhətləşməliyik. Çünki bunlar həqiqətən bizim əhval-ruhiyyəmizə təsir edir. İkinci, sağlam həyat tərzi. Nə deməkdir bu? Yəni, davamlı şəkildə hərəkət içərisində olmaq, təmiz hava almaq, günəş vasitəsilə D vitamini almaq, yəni bunun aktiv bir həyat tərzi. Bu bizim bioloji sağlamlığımızı təmin edir. Digər tərəfdən isə bizim mənəvi, psixoloji sağlamlığımız var. Hər gün eşitdiyimiz xəbərlər, gördüyümüz, deyək ki, görüşdüyümüz insanlar, televizorda və fərqli sosial şəbəkələrdə şahid olduğumuz mənzərələr həqiqətən bizim əhval-ruhiyyəmizə təsir edir. Bunlara diqqətli olmalıyıq. Buna informasiya pəhrizi deyilən bir anlayış var. Yəni, hər gördüyümüz... Rəqəmsal detoks da deyirlər. Yəni, hər şeyi bilmək məcburiyyətində deyilik. Xüsusən bugünkü müasir dünyada təəssüf ki, bizə servis edilən xəbərlərin içərisində negativ adlandırılan, yəni kriminal xəbərlər, qəza xəbərləri və buna bənzər müharibə xəbərləri həddindən artıq çox yer tutur. Əlbəttə ki, insanıq, dünyada baş verən hadisələrə laqeyd davranmamalıyıq. Bir məsuliyyətimiz var, amma bunlar bizim dünya görüşümüzü artırmır və bu xəbərləri davamlı şəkildə eşitmək bu əziyyəti yaşayan insanlara da bir faydası yoxdur. Əksinə bizim gərginliyimiz artır, stres artır. Eynən və düşünün ki, dünyadakı bir insanı, yəni bizi artıq gərgin bir
partlamağa hazır bir minaya çevirir. Bax, bir məsələyə toxundunuz, bu məcburiyyət məsələsi. Biz bayaq həmkarım Aynurla da müzakirə edərkən də mən bunu dedim. Yəni, hər şey bilmək məcburiyyəti, hər işə çatmaq məcburiyyəti, hər işi nəzarətdə saxlamaq məcburiyyəti, hər işi mükəmməl eləmək məcburiyyəti. Yəni, müasir insanda bu məcburiyyət mərəzi nədən qaynaqlanır? Yəni, biz insanıq və səhvlər də eləyəcəyik və heç də hər şeyi mükəmməl eləməyə borclu da deyilik, məcbur da deyilik. Bu məcburiyyət mərəzi də biraz bizim insanları gərginləşdirmirmi? Bəli, mən düşünürəm ki, bunun səbəbləri bunlardır. Yəni, birinci, özümüzü yaxşı tanımamaq və özümüzdən həddindən artıq yüksək gözləntilər qoymaq özümüzə. İkinci də müqayisə aparmaq. Yəni, kənardakı insanlarla davamlı şəkildə bir yarış içərisində özümüzü görmək. Bu bizi yersiz gərginliyə aparır və üstümüzə yersiz öhdəliklər qoyur və bu öhdəlikləri yerinə yetirmək, daha yaxşı görsənmək, daha güclü görsənmək istəyi bizim o gərginliklərimizin mənbələrindən biridir. Düşünürəm ki, biz nə qədər yaxşı olmağa çalışsaq da bunu anlamalıyıq ki, mütləq və mütləq bizdən daha yaxşı insanlar hər zaman olacaq. Bu yarışın içərisinə girmək düzgün deyil. Biz dünənki günümüzlə, dünənki özümüzlə yarışsaq yaxşı olar. Yəni, yalnız özümüzlə. Bəli, biraz daha yaxşı təkmilləşdirmək düşünürəm ki, daha faydalı olur. Və həmçinin biz hansısa sahədə uğur qazanmırıqsa, uğursuzluğa düçar oluruqsa, bu da tam normaldır və hər uğur gətirir. Aydın məsələdə uğursuzluq da bir təcrübə qazandırır. Bilirsiniz, hal-hazırda dünyada insanlara təbliğ olunan, təşviq olunan və səhv təşviq olunan mövzulardan biri budur ki, xüsusən bu mən bunlara motivasiya dəllalları deyirəm. Bu da gözəl, maraqlı ifadədir. Bayaq danışırdıq əslində onlardan. Bəli, yəni onlar bizi inandırmağa çalışırlar ki, bizim gücümüz sonsuzdur və istəsək, arzu eləsək, hər şeyə edə bilərik. Bəli, Aynurla bayaq danışdıq. Uğuru eləyiblər, ən adi bir şey. Halbuki uğur adi bir şey deyil. Sən uğurlu olmalısan. Hamı uğurlu olmalıdır sanki. Mən bəzən burada və hər işdə. Hər işdə. Təlimçi və koç həmkarlarımı da qınayıram. Bəli, bizim potensialımız böyükdür və hər birimiz bəlkə də potensialımızın 30%-ni, 40%-ni istifadə edirik. Amma bizim potensialımız sonsuz deyil. Bəli. Bizim gücümüzün mütləq və mütləq bir sərhədi var. Əlbəttə ki, biz potensialımızın üzərində işlənməliyik, sərhədlərini genişləndirməliyik, özümüzün daha yaxşı versiyasını ortaya qoymalıyıq, proqram təminatları kimi update eləməliyik, özümüzü upgrade eləməliyik. Amma unutmalıyıq ki, bunun bir sərhədi var və o sərhəddə gəlib çatanda dayanmağı bacarmaq, o sərhəddə qəbul eləmək mənə görə müdriklik çizgisidir və əsl huzur və əsl rahatlıq orada başlayır. Özü ilə barışmaq da hardasa. Bəli, və o sərhəddin olmadığı insan yoxdur. Hər bir insanın öz sərhəddi var. O sərhədləri tanımadığımız üçün və barışmadığımız üçün bax bu gərginliklər və yersiz müqayisələr ortaya çıxır. Elçin bəy, bayaq söhbətə başlayanda yaxşı dediniz ki, elə eləmək lazımdır ki, bu vəziyyət, yəni gərginlik xroniki hala keçməsin, xroniki vəziyyət almasın. Baxın, biz gərginliksə, hansı siqnallar var ki, insan gərgindir? Bəzən bunun fərqində olmuruq, daim bu bizlə birlikdə olur, amma fərqində deyilik. O siqnalları necə tanıyaq ki, bax, mən gərgin yaşayıram? Ümumiyyətlə, emosional yanma deyilən belə bir anlayış var. Artıq Ümumdünya Səhiyyə Təşkilatının lüğətinə də girib və neçə ildir bu barədə həyəcan təbili sayır. Düzdür, bu bir xəstəlik deyil, işlə əlaqədar bir artıq tükənmə sindromudur. Gərginlik o demək deyil ki, biz emosiyalarımız həddindən artıq coşur, hər kəsə kobud reaksiyalar veririk. Sakit gedən də gərginlik var. Bəli, daxildən də bir gərginlik ola bilər. Mən düşünürəm ki, artıq həyata qarşı zövq ala bilməmə, nəyəsə qarşı həvəsin itməyi, ola bilər ki, həyata qarşı marağın, o gözümüzdəki parıltının itməyi özü də bir daxili bir gərginliyin bir göstəricisi ola bilər. Yəni, gərginlik tamamilə sönmə, yəni bir sönmə halına da gələ bilər. Mən bunda görürüm və digər tərəfdən də əlbəttə ki, hər eşitdiyimiz sözə reaksiya veririksə, hər yersiz məsələlər bizi qıcıqlandırırsa, hər nəyisə gözümüzdə böyüdürüksə, bu da gərginliyin başqa bir formasıdır.
Bu da siqnallardır, bəli. Bəli, bu siqnallardan danışdıq. Beyni ötürülən təbii ki, siqnallardır bunlar və insan beyni biz bilirik ki, neqativ informasiyanı daha tez mənimsəməyə meyillidir, ondan daha çox nəticə çıxartmağa meyillidir. Ümumiyyətlə, hadisələrin özü yox, hadisələrin nəticəsi insanlarda daha çox gərginlik yaradır. Bəs biz özümüz insan olaraq ən azından müəyyən qədər beynimizi daha çox pozitiv xəbərlərə, daha çox siqnal verməyə, onları mənimsəməyə necəsə yönəldə, özümüzü ona kökləyə bilərikmi? Başqa bir termindir, maraqlı bir termin. Emosional gigiyena deyilən bir anlayış var. Gözəl anlayış. Biraz əvvəl qeyd elədiyim negativ xəbərləri bacardıqca menümüzdən çıxarmaq. Yəni anlamaq ki, bunlar həqiqətən bizə lazım deyil. Bunları oxumaq bizim dünya görüşümüzü artırmır və gələcəyimizlə heç bir bunların əlaqəsi yoxdur. Bunlar bizim gündəmimiz deyil. Yəni vaxtımızı, enerjimizi bunlara sərf eləmək daha vacib, nələrdənsə bizi uzaqlaşdıra bilər. Birinci, bunu anlamaq. İkinci, enerji vampiri deyilən insanlar var. Bu da çox maraqlı ifadə. Bəli, bunlardan bacardığımız qədər uzaqlaşmaq. Necə tanıyaq? Kimdir onlar? Bax, enerji vampiri kimə deyirik? Toksik insanlar yəqin ki, həm də burada nəzərdə davamlı şəkildə negativ xəbərlərlə bəslənən və bunları başqa insanlara rahat şəkildə ötürməyi sevən mi deyim artıq, çəkinməyən insanlardır. Və bunlar əslində pis insanlar deyirlər. Bunlar bizim ətrafımızda olan, hörmət elədiyimiz, dəyər verdiyimiz insanlar da ola bilər. Valideynlərimiz ola bilər, qardaş, bacımız, övladlarımız ola bilər, iş yoldaşlarımız ola bilər. Həyat yoldaşımız ola bilər. Həyat yoldaşımız ola bilər. Amma bunlar bilirsiniz, o qədər bu negativ xəbərlərlə bəslənirlər ki, negativ xəbər deyəndə bu xəbər saytlarındakı xəbərlər deyil. Eşitdiyimiz hər bir informasiya, misal üçün, mən bəzən televiziya kanallarını açıb seriallara baxanda dəhşətə gəlirəm. Çünki orada normal şəkildə danışan bir insan görə bilmirəm. Hamı bir-birinə qışqırır, hamı bir-birini günahlandırır, hamı qurban psixologiyasındadır, hamı narahatdır, hamı nədənsə belə də şikayət edir. Bunun özü bir informasiya mənbəyidir. Şuuraltımıza oturur da hamısı, yəni özümüz də bilmədən. Bəzən olur ki, eşitdiyimiz musiqilər bizə hansısa negativ bir informasiya, negativ bir ab-hava ötürə bilər. Ona görə bacardıqca aldığımız informasiyaların tərkibinə baxmalıyıq ki, necə ki biz zərərli qidalardan uzaqlaşırıq ki, bunlar bizi zəhərləməsin, hansısa fəsadları ortaya çıxmasın. Psixologiyamızda korlandıran bu xəbərlərdən, insanlardan bacardığımız qədər uzaqlaşmalıyıq. Burada da bir fərqindəlik, bir oyanış olmalıdır da, hə? Əlbəttə biz fərqinə varmalıyıq birinci ki, biz nəyin içindəyik, nə yaşayırıq, niyə yaşayırıq? Bir ömür yaşayırıq, çox sürətlə keçir və bu ömrü gözəl yaşamaq, çox gözəl bir söz var. Madəm sağıq, gəlin yaşayaq. Yəni, onsuz da bu ömür çox sürətlə gedir və bizə verilən həqiqətən iki vacib sərmayə var. Birinci bizim vaxtımızdır, ikinci bizim enerjimizdir. Biz bilməliyik ki, bunlar artıq tükənəcək, bunlar geri qaytarılmır, bərpa olunmur və bunları ən dəyərli, ən qiymətli nələrəsə xərcləməliyik. Biz bunu nə vaxt anlayırıq? Geri dönüb həyatımıza baxanda, artıq yaşlaşırıq və geri dönüb baxanda deyirik ki, nəyə lazım idi bu münaqişələr, nəyə lazım idi bu qeyluqallar, nəyə lazım idi bu insanlarla olan hamısının nə qədər boş olduğunun fərqinə varıq. Geri dönüb baxanda, amma o hadisə... Nə qədər resurs xərcləmişik, amma o resursları da bərpa eləyə bilmirik. Kaş geri dönsəydim, daha fərqli bir həyat yaşayardım, daha çox deyək ki, hava altında gəzərdim, daha çox gözəl musiqilərə... Özümə vaxt ayırardım. Bəli, daha çox şeir oxuyardım. Yəni, bilirsiniz, biz yersiz mövzulara, yersiz bəzən insanlara çox vaxt ayırıq, hər kəsə, hər yerə çatmağa çalışırıq. Amma çox vaxt özümüzə də gecikirik. Bir dəfə yaşayıb, bir dəfə ölürük, yox. Bir dəfə ölürük, amma hər gün yaşayırıq fikri ilə yanaşmaq lazımdır da. Hər gün yaşamağı seçmək, bəli. Bəli. Gərginlik altında istənilən halda, yəni biz bunu hər nə qədər istəməsək də insanlar var ki, çox böyük gərginlik altında həyatlarına davam edirlər, yaşayırlar. Bu artıq onların bir növ xarakterinə də çevrilib. Həddindən artıq gərginlik təbii ki, biz bundan danışırıq. Normal gərginlik əslində yaxşı bir şeydir, həm də insana daha yaxşı motivasiya edir. Biraz normalı əndazəni aşmış gərginlik altında verilən qərarlar sonradan hansı fəsadlara yol aça bilər? Bunun çətinlikləri, problemləri nə ola bilər insan üçün? Nələrə diqqət etməlidirlər ki, ən azından bu qədər gərginlik altında ən azından qərar verməsinlər heç olmasa. Bəli. Mövlananın bir sözü var, deyir, fırtınanın qoyduğu fəsadlar sonradan o qırılmış budaqlarla bilinir. Əlbəttə, qızğın beyinlə verilən qərarlar təəssüf ki, daha çox emosional qərarlardır. Biz o zaman məntiqimizə çox söykənə bilmirik
və sonradan geri dönüb baxanda jeton bizə sonradan düşür ki, sən demə, mən 3 gün əvvəl fərqli bir davranış edə bilərdim. Bu qədər sərt olmağa ehtiyac yox, dəyməzdi. Bəli, mən sizə haqq verirəm. Yəni, emosiyaların təsiri altında verilən qərarlar, gərginlik altında verilən qərarlar sağlam qərarlar deyil. Nə etmək lazımdır? Qərarı verərkən biraz təxirə salmaq lazımdır. Əsəbi halda qərar vermə, xoşbəxt olanda söz vermə. Xoşbəxt olanda 100% söz verməyin. Şəxsi təcrübəmdən deyirəm sizə, hörmətli Bu da əslində emosiyanın bir formasıdır. Bir saat sonra, bir gün sonra vermək, özümüzü bir müddət ondan uzaqlaşdırmaq, geri qayıdarkən o mövzuya bəlkə əvvəlki küskünlüyümüz davam edə bilər. Heç qalmayacaq, bəli, qalmır. Amma eləsə də əvvəlki həddə olmur da, yəni. İntensivlikdə olmur. Məntiqimiz daha çox ön plana çıxır. Nəyin yaxşı, nəyin pis olduğunu bir çək-çövür eləyə bilirik. Yüz ölçə bilirik ki, bir biçə bilək. Amma gərginlik zamanı, emosiyaların o yuxarı olduğu zaman yüz ölçməyə bir vaxtımız olmur. Elə düz şəkildə gedirik. Bir məsələ də var, çox üzr istəyirəm. Bu, bayaqdan danışırıq və bu sualı istəyirəm ünvanlayaq sizə pozitivlik məsələsidir. Yəni, pozitiv olmaq bizdə biraz yanlış anlaşılır. Onu sanki bir növ vetsiz olmaq, hər şey yaxşıdır, hər şey güllük, gülistanlıq kimi baxmaq. Amma psixologiyada səhv eləmirəmsə, belə bir termin də var, realist optimizm. Yəni, pozitivlik əslində nədir və bu bizim gərginliyimizə necə təsir edir? Ümumiyyətlə, pozitivlik anlayışı hər şey güllü çiçəkli görməkdir, yoxsa başqa bir şeydir? Qətiyyən, bu pozitivlik sözünün üzərindəki manipulyasiyalardan biridir. Birinci, həyatı reallığı ilə qəbul etmək lazımdır. Həyatda yaxşılıq və pislik deyək, çətinliklər və asanlıqlar bir quşun iki qanadı kimidir. Yəni, tək qanadla uçmaq mümkün deyil, həyatın mənası olmaz. Pozitivlik nədir mənə görə? Əgər bir problem varsa, ümid eləmək, bilmək ki, bunun bir həlli var. Yəni, həyatda ölümdən başqa hər şeyə çarə var. Bunu böyüklərimiz də dəfələrlə deyiblər vaxtı ilə. İnanmaq ki, bunun bir həlli var. Problemi müzakirə etməmək, həllə yönəlmək, həlli danışmaq və bilmək ki, həll varsa, birdən çox həll də ola bilər. Və bu həllərin içərisində bir dənəsi var ki, bizə daha yaxındır, bizə daha pozitivdir. Ən ideal həll olmaya bilər. Amma ən yaxşı həll odur. Mövlana vaxtı ilə deyildi ki, bağlı qapı yoxdur, səhv açarlar var. Evet. İndi bir qapının qabağına getdik, qapı açılmırsa, qapıya küsmək lazım deyil. Günahkar olan qapı deyil. Mən qapını açmaq üçün başqa hansı cəhdlər etdim, başqa açarları sınaqdan keçirdimmi? Həqiqətən ora girmək istəyirəm. Peki qapını döymək də lazımdır, içərdən də biz aça bilərlər. Və başqa bir yanaşma da mən sizə deyim. Ola bilər, onlarla, yüzlərlə açarı sınaqdan keçirdi, qapı açılmır. Anlamaq lazımdır ki, bəlkə bu heç mənim qapım deyil. Heç mənə lazım deyil. Bəli, kimdəsə gördüyüm, bəyəndiyim, müqayisə içərisində olduğum bir qapıda gəlmişəm, qapı açılmırsa, demək ki, mənim qapım deyil. Bəlkə başqa bir yerdə mənə aid bir qapı var, heç qıfılı da deyil. Orada daha xoşbəxt olacaq. Bəli, onu belə itələsəm açılacaq. Yəni, məncə pozitiv düşüncə biraz inamla əlaqədar bir şeydir. Churchill yaxşı deyirdi bu barədə. O deyirdi ki, optimist insanlarla pesimist insanların fərqini, optimist insanlar hər problemdə fürsət axtarırlar. Pessimist insanlar isə hər fürsətdə problem axtarırlar. Yəni, pozitivlik budur ki, problemi deyil, həlli danışmaq, həlli müzakirə eləmək, həlli kökləmək. Ümumiyyətlə, çox sevdiyim bir söz var, amma kimin sözünü unutmuşam. Hətta bu həlli var məsələsini nə görə gətirir, bu ifadəni işlətmək istəyirəm. Həlli olmasa belə problem yoxdur. Deyir, ortada bir problem varmı? Var. Həlli varmı? Var. Deməli, ortada problem yoxdur. Ortada bir problem varmı? Var. Həlli varmı? Yoxdur. Yenə deməli, ortada bir problem yoxdur. Yəni, həlli olmayacaqsa belə onu özümüzə ömür boyu dərd eləməyin də bir mənası yoxdur. Türkiyənin keçmiş prezidentlərindən mərhum Süleyman Dənbəlin bir sözü vardı. Deyirdi ki, məsələləri məsələ eləməkdən çıxartsaq, məsələ olmaz. Çox gözəl ifadədir. Ecim müəllim, əslində bayaq siz sadaladınız o insanları ki, kimlər ki bizə o gərginliyi ötürə bilir. Ətrafımızda hamı ola bilər bu və heç də bu insanların pis insan olmağı deyil. Onlar da o negativ xəbərlərdən, belə deyək, bəlkə də o məsələnin içində düşüblər, heç özləri də xəbərsizdirlər, bilməyərək o negativi ötürürlər. Biz daxili filtrimizi necə müəyyən eləyək? O daxili filtri necə formalaşdıraq ümumiyyətlə ki, bir sözlə, bir cümlə ilə uzaqlaşaq da bu gərginlikdən? Bilirsiniz, mən buna inanıram ki, hər bir insan
bu həyatdakı məqsədini, gələcəklə əlaqədar arzularını, xəyallarını açıq şəkildə aydınlaşdırmalıdır. Nə üçün yaşadığını bilməlidir. Hər şey bundan başlayır, bəli. Və bir çox psixoloqlar, filosoflar bunun üzərində durublar, altını cızıblar ki, hər bir insanın həyatda bir ali bir məqsədi olmalıdır. Yəni, bilməlidir nə üçün yaşayır. Biz əgər bunu özümüz üçün müəyyənləşdirməsək və 5 günlük dünyadır moduna girsək, çox tez təsir altına düşərik. Əgər bizim gələcəklə əlaqədar həqiqətən böyük planlarımız, arzularımız varsa, biz anlayacağıq ki, bizim boş mövzulara, negativ mövzulara ayıracaq vaxtımız yoxdur, olmamalıdır. Çünki həyat sürətlə axır gedir. Birinci, bunu özümüz üçün müəyyənləşdirməliyik. İnsanların ən böyük problemi budur ki, yer üzündəki bəşəriyyətin ən böyük problemi budur ki, bu mövzulara beyin sındırmırlar və bunlardan danışarkən yenə də fəlsəfəyə başladığın kimi belə yola verməyə çalışırlar. Hər bir insanın gələcəklə əlaqədar mütləq və mütləq önəmli planları, buna vision deyirik, buna gələcəyi ilə əlaqədar çox önəmli bir görməliyik. İkinci, biz şəxsi dəyərlərimizi müəyyən etməliyik ki, mən həyatda nə üçün yaşayıram? Hər bir insanın adını qoymasa da, onun üçün qırmızı xətlər sayılan dəyərlər var. Baxın, bunu özümüz üçün aydınlaşdırmalıyıq. Dəyərlər indi əxlaq kitablarında o gözəl sözlərlə ifadə olunan o bərbəzəkli, təmtəraqlı sözlər olmaya da bilər, amma bizim həyatdakı kompasımızdır. Baxın, bu kompası özümüz üçün müəyyən eləməsək, yenə də tələlərə düşə bilərik. Oturub bunu da düşünməliyik ki, mənim şəxsi dəyərlərim nədir? Həyatda məni güclü eləyən, həyata məni bağlı eləyən, həyatı mənim üçün dəyərli eləyən nələr var? Bunları özümüz üçün aydınlaşdıranda kənardakı tələlərə biz tez düşmürük. Niyə bu tələlərə düşürük? Çünki biz təsadüfi bir həyat yaşayırıq. Yəni, bilmirik hara gedirik. Yəni, özümüzə aid bir, necə deyərlər, bir cığırımız, addımlarımız yoxdur. Kimlərinsə addımlarını təqlid edirik. Bu dünyaya gələrkən, baxın, biz unikal şəkildə gəlirik. Bizim barmağımız, gözümüzün quruluşu, üzümüz, səsimiz təkrar olunmur. Biz unikal varlıqlarıq. Amma təəssüf ki, kiməsə oxşamağa çalışırıq, kimləri isə təkrarlayırıq. Özümüzün həyata baxışımızı aydınlaşdırsaq, düşünürəm ki, kənar təsirlərə tez düşmərik. Düşmə səbəbi də budur ki, biz həyatı həqiqətən özümüz üçün hələ aydınlaşdırmamışıq. O qədər qəşəng danışırsınız ki, dinləmək çox xoşdur oradan. Və ümid eləyirəm ki, tamaşaçılarımız üçün də belədir. Bizim artıq belə başa düşürəm, yavaş-yavaş artıq söhbətimizin sonuna yaxınlaşırıq və belə bir məsələ də var ki, daimi yüksək gərginlik altında, belə deyək də, sanki bu transformatormuş kimi yaşayan insanlar var da və bu insanların ümumiyyətlə həm başqaları ilə münasibətdə, həm özlərinə münasibətdə yaşadığı çətinliklər, yaratdıqları problemlərdən danışaq ki, yəni biz həmin insanları ümumiyyətlə necə tanıya bilərik? Çünki pasiv aqressiya deyilən bir şey də var. Bəzən bir insan çox gərgindir, sadəcə onu büruzə vermir. Həmin insanları biz necə tanıyaq? Həm onlara yeri gələndə bəlkə bir kömək eləyə biləriksə, necə kömək eləyə bilərik onların gərginliyini azaltmaq üçün? Və yaxud alınmırsa, ən azından özümüz də gərilməyək deyə həmin insanlarla aramıza necə məsafələr qoya bilərik? Mən düşünürəm ki, onların sürdüyü həyat tərzini kənardan müşahidə eləyərək əslində o gərginlikləri anlamaq mümkündür. Yəni, bir insan artıq iş saatlarına qalırsa, həddindən artıq özünü işə verirsə, bu bir siqnaldır. İkinci, yenə də onun baxdığı, gördüyü, eşitdiyi mövzular, mənbələr gərginliyə, aqressiyaya fokuslanıbsa, mütləq onun həyatında problemlər var. Yəni, bu onun üçün siqnaldır. İkinci, onlarla ünsiyyətə girərkən onların istifadə elədiyi bəzi sözlər var ki, onları ələ verir. Ümumiyyətlə, bizim hər birimizin istifadə elədiyimiz sözlər bizim daxili dünyamızı ələ verir. Əgər bir insan əşi, nə bilim, hardan bilim, bəlkə, falan filan kimi sözlərlə qeyri-müəyyənlik özündə ehtiva edən sözlər ifadə edirsə, demək ki, bunun daxili dünyasında nələrsə bəli, natamamdır, tam yerinə oturmuyub. Biz onlara əlbəttə ki, kömək eləyə bilərik, onlara müəyyən xatırlatmalar etməklə, amma bunu gözəl bir üslubda, gözəl bir şəkildə, onları incitmədən, ikinci, onlara daha fərqli və faydalı nələrəsə dəvət eləyərək, maraqlandıraraq, bəlkə də onları biz nələrdənsə uzaqlaşdıra bilərik. Amma dediyim kimi, burada təkid olmalı deyil və bizimki təklifdən o tərəfə keçmək, bu məcburiyyət şəklində olanda onlarda daha da qıcıq yarada bilər və mən buna da inanıram. Bəlkə də o insanın hələ ki
nəyisə anlama və dəyişmə vaxtı Çatmayıb, gəlməyib. bəli. Biraz da şans vermək lazım. İnanmaq lazımdır ki, vaxt gələcək, həyatda elə bir an olacaq ki, o nəyisə dərk eləyəcək və o da daha düzgün bir yola gələcək. Elçin bəy, təşəkkür edirik. Çox üzr istəyirəm, təşəkkür edirik. Sualımız var, sualım var sualım. İstəyirəm, səhər tezdən, gün səhərdən başlayır da. Bəli. 3 belə məsləhət ki, səhəri negativdən uzaq, daha pozitiv yönümlü başlamaq üçün. Çünki səhərdən çox şey Bir resept kimi də belə necə deyək. başlayırıqsa elə də davam edirik. Nə deyə bilərsiniz? Və eyni şey düşünürmüşük. Mən düşünürəm ki, gələcəklə əlaqədar hansısa arzularımız, xəyallarımız varsa, birinci bunu xatırlamaq. Səhər. Bəli, Konfütsiyanın bir sözü vardı. Deyirdi, bir yola çıxanda çətinliklə qarşılaşanda o yola nə üçün çıxdığınızı xatırlayın, Bəli. unutmayın. Baxın, bunları xatırlamaq bizi həqiqətən ruhlandırır, motivasiya verir. İkinci, qutulardan çıxmaq. Biz müasir insanlar qutuların içində yaşayırıq. Səhər ev qutusundan çıxırıq, minirik maşın qutusuna, sonra iş qutusuna, sonra yenidən maşın qutusu, market qutusu, evdə də qutuların içində qutular, telefon, televizor. Bunlardan bacardığımız qədər uzaqlaşmaq. Biz təbiətin bir parçasıyıq. Və ilkin yaradılışımız, indi əcdadlarımız deyək, ayaqyalın başının üzərində ulduzların altında doğulublar. Biz təbiətlə birlikdə olanda gözəllik. Qızıldərilər deyirlər ki, təbiətdən uzaqlaşanın qəlbi daşlaşar. Bacardığımız qədər təmiz havaya çıxmaq, günəşlə təmasda olmaq çox önəmlidir. İkinci də hər birimizin əhval-ruhiyyəsini yüksəldəcək mütləq bizə aid, bizim üçün olan nələrsə var. Bu yaxşı musiqi ola bilər, bir şeir parçası ola bilər, sevdiyimiz insanın səsini eşitmək ola bilər. Sevdiyimiz insanlarla vaxt keçirmək ola bilər. Ola bilər, bir kofe içmək ola bilər və ya hər hansı bir şey ola bilər. Bunu biz bilirik, bu bizə aiddir. Baxın, onu tez-tez gündəmə gətirmək. Gözəl. Qızıl kimi tövsiyələr. Çox maraqlı tövsiyələr, maraqlı fikirlər və qonağımızla birlikdə maraqlı terminlər də öyrəndik biz. Çox maraqlı ifadələr var ki, bu ifadələr heç də boşuna deyil, nəyisə ifadə eləyir. Elə at qatına heç varmadan da biz bunu görə bilirik. Təşəkkür edirik Elçin müəllim. Vaxtınızı ayırdınız, gəldiniz. Çox dəyərli, çox gözəl fikirlər səsləndirdiniz. Hörmətli tamaşaçılar, bir daha xatırlatmaq istəyirik ki, qonağımız təlimçi, coach Elçin Əzimli idi. Biz gərginliyin yaratdığı fəsadlar, onlardan necə qurtula bilərik, necə eləyə bilərik ki, üzümüz gülsün, bu barədə danışdıq.